Akşamınız xeyir, hörmətli media nümayəndələri, Müdafiə Nazirliyinin məlumatını diqqətinizə çatdırıram. Ötən müddət ərzində ordumuzun qətiyyətli əks hücum əməliyyatı davam edib. Ermənistan-Azərbaycan dövlət sərhədinin Axsafa rayonu sahəsində uçuş keçirməyə cəhd göstərən düşmənin pilotsuz uçuş aparatı hava hücumundan müdafiə bölmələrimiz tərəfindən dərhal məhv edilib. Ermənistan silahlı qüvvələrinin hərbi hissənin qərargahı, infrastrukturu və silah-sursat anbarlarına bölmələrimiz tərəfindən artilleriya zərbələri endirilib. Yerdəyişməyə cəhd göstərən düşmənin döyüş texnikasından ibarət hərbi kolonu dəqiq artilleriya ateşi ilə darmadağın edilib. Ordumuzun dəqiq ateş zərbələri cəbhənin müxtəlif istiqamətlərində düşmənin 10 ədəd tankı, 6 ədəd D-20 topu, 1 ədəd Akasiya özü yeriyən artilleriya qurğusu, 30 ədəd avtomobil texnikası və xeyli sayda canlı qüvvəsi məhv edilib. Ermənistan ordusunun 1-ci və 7-ci alaylarının müdafiə sahələrində yerləşən bölmələrinin bir qrup əskəri döyüş mövqələrini öz başına tərk edərək fərarilik edib. Məqlubiyyətlə üzləşən Ermənistan silahlı qüvvələri Goranboy, Tərtər, Ağdam, Ağcabədi rayonlarını o cümlədən Toçka-Ud taktiki raket kompleksindən istifadə edərək Bərdə rayonunu artilleriya və raket ateşinə tutub. Azərbaycanlı mülki əhali arasında ölənlər və yaralı var. Ordumuz adekvat tədbir görür. Azərbaycan ordusunun ateş zərbələri endirdiyi bütün hədəflər beynəlxalq humanitar hüquq normaları və prinsiplərinə uyğun olaraq legitim xarakter daşıyır. Bildirirəm ki, döyüşlərdə iştirak edən bölmələrimizin maddi-texniki təminat baxımından heç bir problemi yoxdur. Şəxsi heyət, o cümlədən hərbi texnika və döyüş vasitələrimiz bütün növ təminat vasitələri ilə tam şəkildə təmin edilir. Xüsusilə qeyd etmək istəyirəm ki, ordumuz əks hücum əməliyyatı başlayandan bu günə dək işğaldan azad edilmiş torpaqlarımızdan bir addım belə geri çəkilməyib. Əksinə, əməliyyat planına uyğun bütün tədbirlər fasiləsiz davam etdirilir. İstiqamət Qarabağdır. Qələbə bizimlədir. Sağ olun.